Bu artık son damladı da. Yani burada da bu kanunsuzluk açık aydın. Her şeyle bütün senetler, farklar ortalıkta ola ola. Yine kanun fonsuzluğu baş verirse, ben daha özüme qəst eləmək məcburiyyətində qalaram. İntihar eləyəcəm. Başka yolum qalmıb artıq. Kanalımıza müraciət edən Sakin Ağayev bildirir ki, Fikrət İbrahimov adlı şəxs ona 550 min dollar borçlu olub. Qazaxıstan məhkəməsinin çıxardığı qərarda bu iddia təsdiqini tapıb və icra edilib. Vətəndaş Azərbaycanda Bakı Apellyasiya Məhkəməsində və Ali Məhkəmədə də qalib gəlib. Deyir ki, buna baxmayaraq qarşı tərəf ondan Pirallahı rayon məhkəməsinə müraciət edib. Vətəndaşın xəbəri olmadan məhkəmə prosesi keçirilib və şəxsinin sonuncuya 698 min dollar borcu olduğuna dair qərar qəbul edilib. 25 iyulda Bakı Apellyasiya Məhkəməsində keçiriləcək məhkəmədən öncə vətəndaş oradakı hakimləri ədalətli qərar qəbul etməyə səsləyir və bildirir ki, çağırışları nəticəsiz qalacağı təqdirdə onun da intihardan başqa çıxış yolu qalmayacaq. Təfərrüatlar video reportajda. Biz bir məhkəmə hakiminin ədalətsiz çıxartdığı məhkəmə aktından, qərardaddan şikayətçiyik. Ona görə gəlmişik Apellyasiya Məhkəməsinə. Apellyasiya Məhkəməsinin sədri Mübariz müəllim qəbuluna xahiş eləmişik bizi qəbul eləsin. Çünki həmin qərardaddan biz apellyasiya şikayəti vermişik və o şikayət təyin olub 25 iyul tarixinə Fuad Tarşinskinin baxışına. Məsələ budur ki, həmin Pirallaha rayon məhkəməsinin hakimi Tərlan Əkbərov həm apellyasiya məhkəməsinin, həm ali məhkəmənin, həm də konvensiya qanunlarının heçə sayaraq onlara qarşı bir qərardad çıxartmışdı. Yəni, apellyasiya məhkəməsi də, Bakı apellyasiya məhkəməsi də, ali məhkəmədə artıq verdiyi qərara qarşı o qərar çıxardı. Nədən ibarətdir söhbət? Söhbət ondan gedir ki, Qazaxıstan Respublikasında icra olunmuş bir iş, Azərbaycanda paralel açılan iş, işə xitam verilmişdi burada. Çünki o Qazaxıstanda icra olunmuşdu. Bir dənə Fikrət İbrahimov adı, İbrahimov Fikrət Vəli oğlu adında bir oğrudan gedir söhbət. O adam artıq axtarışdadır. Yəni oğru qismində, yəni dəllallığa görə o axtarışdadır. O isə qaçıb gəlib Azərbaycanda gizlənərək burada yalancı məhkəmələr açır, bizə qarşı yalancı iddiamlar çıxardır. Pirallahı rayon məhkəməsində o bir şeytan yuvasıdır. Əvvəl Əkrəm Qəhrəmanov adında birisi orada qanunsuz bir saxta qərar çıxartmışdı. İndi Tərlan Əkbərov da yenə də bu işləri davam elətdirir. Pirallahı rayon məhkəməsinin hakimi Əkrəm Qəhrəmanov bu oğru Fikrət İbrahimovun sifarişi əsasında yalancı qərar çıxartmışdı ki, güya mən və ailə özlərim ona pul borcluyuq. Güya ki, biz ondan qabaqcadan o bizə 698 min dollar pul verib ki, biz onlara metal verək. Biz də pul almışıq, metalı verməmişik. Bütün bu yalanların üstü də açılıb, hamısı da ortalıqdadır. Bununla belə bu ədaləsizliklər, bu haqsızlıqlar davam edir həmin Pirallahı rayon məhkəməsində. Bax, o Pirallahıda məhkəmə açılamaq, siz gəlmişdinizmi ora məhkəmə? Xeyr, Pirallahıda məhkəmə açılan zaman bizə nə xəbərdarlıq olunub, ümumiyyətlə bizim Pirallahı rayonuna heç bir aidiyyətimiz yoxdur. Yəni, gizli şəraitdə bizdə xəbərdar edilmədən çıxarılmış bir şey, qərardır. Əslində olaraq, həmin Fikrət İbrahimovun bizə borcu var da. Bax, bu da Qazaxıstan məhkəməsinin qətnaməsi. Qüvvəyə minmiş qətnaməsi. Və onun bizə 550 min dollar borcu var. Bu qərar çıxarılı Pirallada 2017-ci ildə. Güya ki, bizim ona 698 min dollar borcumuz var. Onun bizə borcu ola-ola Pirallaha rayon məhkəməsi yalancı qərar çıxardır. Bunlar hamısı bir dəfə. Bu Pirallaha rayon məhkəməsi verilib icraya Qazaxıstanda, Qazaxıstanda da icra olunubdur. O icra da icra olunandan sonra göndərilib, bax, bu məktub əsasında Azərbaycana. Bax, rəsmi məktubla Ədliyyə Nazirliyinə göndərilib ki,
Pirallah rayon məhkəməsinin qərarı, hökmü icra olunub Qazaxıstanda. Pirallah rayon məhkəməsinin çıxardığı qərar bax bu müqavilə əsasında, baxın. Ağ müqavilə ilə, saxta müqavilə ilə çıxardı bu qərarı. Bax bu buna müqavilə demək olar mı? Pirallah rayon məhkəməsi bunun əsasında qərar verir. Hətta bu icra olunandan sonra belə yenə bir hoqqa çıxardılır. Yəni bu dərəcədə dərəbəllik olarmı? Yəni bütün sənədlər, faktlar ortalıqdadır. Ancaq onları görmək istəmirlər. Mən bu qanunsuzluqlar barəsində bütün dövlət instansiyalarına xəbər eləmişəm. Rəsmi olaraq məktublar yazmışam, müraciətlər eləmişəm dövlət başçısına, vitse prezidentə, Ədliyyə Nazirinə, Ali Məhkəmə, hamısına müraciət eləmişəm. Bu artıq son damladır da. Yəni burada da bu qanunsuzluq açıq aydın. Hər şeylə bütün sənədlər, faktlar ortalıqda ola-ola. Yenə qanun pozuntusu baş versə, mən daha özümə qəsd eləmək məcburiyyətində qalaram. İntihar eləyəcəm. Başqa yolum qalmıb artıq. Bütün faktlar, sübutlar ortalıqda ola-ola. Bir dənə oğruyunlə, bir dənə axtarışda olan cinayətkarla əlaqəyə girərək hakim statusu daşıyan insanlar əlaqəyə girib qanunsuz qərarlar çıxardılar. Buna göz yumulması mümkün deyil. Ona görə 25-nə təyin olunan Fuad Şıxlınskinin baxışında olan işə xahiş edirəm, düzgün baxılmasını xahiş edirəm. Bu işə düzgün baxılsın. O əldə olan bir faktı ki, artıq Ali Məhkəmə, Apellyasiya Məhkəməsi artıq bağlı, bu işə baxıb baxılmamalı idi. Bu məsələ artıq baxılıb, təzədən bu müzakirə olunmamalı idi. Ancaq olunubsa, Ali Məhkəmənin çıxartdığı qərar nəzərə alınsın. Mən rəsmi olaraq məktub yazmışam ki, Apellyasiya Məhkəməsinin sədri Mübariz Əkbərov məni qəbul eləsin və bu faktları ona göstərmişəm ki, bunu nəzərə alsın ki, hakim işə düzgün baxsın. Çünki biz bu oğrunun dəst xəttini bilirik, biz bilirik bu hansı yuvanın quşudur. O hakimə təsir edəcəklər, onu ya alacaqlar, ya tapşırdıracaqlar. Biz bunların əməllərindən artıq xəbərdarıq. Onu xəbərdar eləmək istəyirik məhkəmə zətdən ki, işə düzgün baxılsın.